Havai burada. Kimseyle aramda var. Arkada da var. Mustafa Melli. Araz Melli. Bizim ellerin benzeri kabarda da. Taraf arkada da. Rusya vatandaşlar gelir. Kanyonun içi hazırda duman da ama biz birazdan duman çekilende burada. Çadır kurma işimiz var. Arka fonda ise Kafkas Dağları'nın aşağıda dumandı ya, aşağıda gündür dağları yerleşir. Aşağıda dumandı ya, şey ve burada da kanyonun derinliği siz görürsünüz. Kayın deresi var, yuhardadır. Gür gür şəlaləsinə yürüyüşümüzün son mərhələsinə gəlib çatmışıq və artıq şəlaləyə enmək üzrəyik və burada gördüyünüz kimi turist axını davam edir. Turistlərin sayı hesabı yoxdur burada. Və burada şəlaləyə tərəf panoram edirəm. Şəlaləyə doğru addımlayırıq. Ha, burada yolun kırağında bizi gözleyen müəllimlerimiz var. Araz müəllim burada daşın üzerine dırmaşır. Çok vahşicəsində daşın üzerine çıxır. Ve çok güzel bir yüksəklik elde edib hal-hazırda. Müəllim sürüşersen ha. Bu ne mənzərədir belə? Əllərim dondu. Yuxarıdan çekilsin. Ya, bir daha çekilin orada. Şəlaləyə çatırıq. Artık burada gördüğümüz gibi turistlerin de sayı çoxdur. Millet bura axın eləyir. Çok güzel bir yerdir bura. Gəlib biz de çatırıq. Çok enteresan bir yerdir bura. Вот они, вот они, подождите. Не уверена, у меня... О, burada möhteşem bir kadr. Görürük. Budur. Həmin o möhteşem. Şəlaləyə artık yetişmək üzrəyik. Bu da görün haralarda yerleşir bu şəlalə. Burada da ki milletin qədəri yoxdur. Evim abi sende de. Yok abim cibinde. Ha? Su büyük. Bu ne derdi ya? Melih buna bak o. Arka biraz düz hündürden çekilsin.